İkinci 2023-cü ilin yanvarın 1-inə ölkədə dövlət qulluqçularının sayı 27,1 min nəfər olub. Dövlət Statistika Komitəsindən verilən xabərə görə, onların da 29,4%i qadınlar təşkil edir. Dövlət qulluqçuların 7,1%i dövlət orqanlarında inzibati vəzifələrin ailə 3-cü təsnifatları 3,5%, 4-cü təsnifatı 11,3%, 5-ci təsnifatı 8,3%, 6-cı təsnifatı 47,1%, 7-ci təsnifatı 22,7% isə dövlət qulluğunun yardımçı vəzifələri üzrə işləyib. Dövlət qulluqçularının 7,9% birlədək 24,1% bir ildən beşlədək, il 22,9% beş ildən onlədək, il 18,4% on ildən 15lədək, il 26,7% isə 15 il və daha çox qulluq stajına malikdir. Dövlət qulluqçularının 2,8%ni 25 yaşlıdək, 14,4%ni 25-29 yaşda 17,3%nı 30-34 yaşda, 15,7%nı 35-39 yaşda, 12%nı 40-44 yaşda, 9,1%nı 45-49 yaşda, 7,7%nı 50-54 yaşda, 9,3%nı 55-59 yaşda, 10%nı 60-64 yaşda, 1,7%nı 65 və yuxarı yaşda olan şəxslər təşkil edir. 2022-ci ildə dövlət qulluqçularının orta aylıq maaşlanma haqqı əvvəlkilərə nisbətən 40.1% artaraq 1785.1 manat təşkil edib.